Hatırlayırsınız, Sulutəpə qəsəbəsi Ruslan Allahverdiyev küçəsində yerləşən bu möhtəşəm mənzərəni sakinlərin istəyi ilə bir neçə dəfə işıqlandırmışdıq. Biz sujeti yayımladıqdan sonra sakinlər bizə geri dönüş edərək bildirdilər ki, Allah sizdən razı olsun, sahə polisləri əsəbləşib gəlib bütün tırları ərazidən uzaqlaşdırdı. Biz də sevincəy olduq, özlüyümüzdə düşündük ki, demək ki, lazımı qurumlara işinin nə olduğunu bir dəfə xatırlatmaq kifayət imiş. Ancaq təəssüf ki, bizim sevincimiz çox çəkmədi elə sakinlərində. Kanalımızın WhatsApp ünvanına sözü gedən ərazidən növbəti bir video gəldi. Sən demə, bu işə baxanların elə bir atımlıq barıtı varmış. Yenə köhnə hamam, köhnə tas. Xatırlatmaq istəyirəm ki, bura tır parkı deyil. Dövlət tərəfindən çəkilmiş sakinlərin halalca yoludur. Hansı ki, sakinlər bu yoldan istifadə etmək üçün, dükan bazara çıxmaq üçün nəfəslərini içəri çəkib, böyrü üstə tırların arasından keçməli olur. Hansısa şirkət pul qazanacaq deyə, nədir bu insanların çəkdiyi zülüm? Kim haqq verir axı bunlara? Daha doğrusu, kimlərdir bu vəziyyətə göz yumanlar? Kimlərdir paylarını alıb, çəkilib qıraqda duranlar? Sakinlər deyir ki, təkcə yolumuzu kəssələr, dərd yarı. Siqnal səsləri beynimizə işləyir. Hər gün sürücülər arasında söyüşün biri bir qəpikdən. Yanlış anlaşılmasın, əslində sakinlərin dərdi sürücülərlə deyil. Sürücüyə deyilib sür dərəyə, onlar da sürüb. Əsas məsələ bu əmri verənlərdir. Bilirəm, dövlət qurumlarının çoxu gözdən pərdə asmaq üçün bir-iki gün canfəşanlıq edirlər. Sonra yenə eyni vəziyyət. Əslində, vətəndaşlar öz haqlarını tələb edir, onları avam yerinə qoymaq olmaz. Nəzərinizə çatdırmaq istəyirəm ki, cənab ərazi üzrə sahə polisləri və ya digər aidiyyatı qurumlar, biləsiniz ki, bu məsələ öz həllini tapmayana kimi biz yenə göstərməyə davam edəcəyik. Və növbəti çəkilişimiz Boğaza yığılmış sakinlərin prezident aparatı önündə etiraz aksiyası olacaq. Nəzərinizdə olsun.